Azərbaycan Respublikasında koronavirus infeksiyasına 601 yeni yoluxma faktı qeydə alınıb. 1593 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 19 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 224651 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 208681 nəfər müalicə olunaraq sağalıb, 2909 nəfər vəfat edib. Aktiv xəstə sayı 13061 nəfərdir. Ölkədə son sutka ərzində 8368, hazırki dövrədə isə 2267923 test aparılıb. Qeyd edək ki, ötən gün koronavirus infeksiyasına 633 yeni yoluxma faktı qeydə alınmış, 1682 nəfər müalicə olunaraq sağalmış, 21 nəfər vəfat etmişdi. Azalma belə davam edərsə, sərt karantin rejimində yumşalmalar gözlənilir. Allah bütün xəstələrə şəfa versin. Xəbər verdiyimiz kimi, bugündən ölkə ərazisində sərtləşdirilmiş xüsusi karantin rejimi qüvvəyə minir və bu yanvarın 18-nə kimi qüvvədə olacaq. Bir çoxları yanvarın 18-dən. Ənənəvi dərslərin də başlaması ilə bağlı iddialar səsləndirirlər. Yanvarın 18-dən sonra Azərbaycanda ənənəvi dərslər bərpa oluna bilər. Oxu24.com son xəbər Aza İstinadən xəbər verir ki, bununla bağlı danışan deputat Ceyhun Məmmədov bildirib ki, hazırda ümumi vəziyyətin təhlili göstərir virusa yolxanların dinamikası artan templə davam edir. Hər gün 4000-dən yuxarı koronavirusa yolxanlar var. Vəziyyətdən asılı olaraq yanvarın 18-dən sonra ənənəvi qaydada dərslərin bərpa edilməsi məsələsinə baxıla bilər. Amma hazırki vəziyyət göstərir ki, bir müddət koronavirusa yolxanların sayı artan templə davam edəcək. Əgər vətəndaşlarımız qaydalara əməl edərsə və gündəlik yoluxanların sayında azalma müşahidə olunarsa, dərslərin ənənəvi qaydada keçirilməsi nəzərdən keçirilə bilər. Amma yaxın zamanlarda bu imkansız görünür. Ola bilsin ki, artım bir müddət davam etsin. Amma ikinci semestrdə dərslər başlayanda ənənəvi qaydada keçirilməsi nəzərdən keçirilə bilər. Çünki yanvar və fevral ayından imtahanlar başlayacaq. Dərs adətən fevrdən başlayır. Əlbəttə, bu virusa yoluxanların sayından və yayılma sürətindən asılı olacaq. Ümid edək ki, insanlarımız məsuliyyətli olacaq. Yoluxanların sayında ciddi azalma olacaq və gənclərimiz ənənəvi qaydada dərslərini davam etdirə biləcəklər. Fevral ayından dərslər ənənəvi qaydada yenidən bərpa edilə bilər, deyə bildirilib. Xalq artisti sevilən aktrisa Səfurə İbrahimovanın qardaşı Zahid İbrahimov dünyasını dəyişib. Bu haqda moderator Aza aktrisanın qardaşı qızı Könül İbrahimova məlumat verib. Atam mənimlə yaşayırdı uzun illərdir ki, xəstə idi. Bibim xəstələnib yatağa düşəndə atamı da gətirib, onun yanında yerləşdirdim. Çünki hər ikisinə mən baxırdım. Atam bibimin xəstəliyi və daha sonra da ölümü ilə barışa bilmirdi. Onu hədsiz çox istəyirdi, mən bilirdim ki, atam ondan sonra çox yaşamayacaq. Bibim itirəndə gözləri doldu, xəstəliyi yadından çıxdı. Gəlib onun çarpayısının yanında oturub saatlarla ağlayırdı. Atamı da bibimin yanında dəfn etdik deyə bildirib. Qeyd edək ki, teatr və kino incimiz Səfurə İbrahimova dekabr ayının 22-sində dünyasını dəyişib. Allah rəhmət eləsin. Işıqlı Ermənistan Partiyasının sədri Edmon Marukyan və həmin partiyadan olan deputat Tarun Simonyan Xankəndi şəhərinə gəlib. Publika Az Axar Aza İstinadən xəbər verir ki, Marukyan bu barədə Facebook səhifəsində yazıb. Səfər zamanı onlar keçmiş və Qondarma Dirin Təhlükəsizlik Şurasının sədri Vitali Balasanyanla görüşüb. Qeyd edək ki, bu Ermənistan siyasilərinin Xankəndiyə gələrək separatçılarlar ilk görüşü deyil. Bir neçə gün öncə Ermənistan Xarici İşlər Naziri Ara Əvəzyan da Xankəndi şəhərinə səfər etmişdi. Azərbaycan Prezidenti İlham Əliyev yanvarın 6-sında 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda keçirilən müşavirədə çıxışı zamanı xəbərdarlıq edərək rəsmi Bakının buna sərt cavab verəcəyini bəyan etmişdi.
Marukyan və digər deputat rəsmi dövlət nümayəndələri olmasa da, onların Azərbaycan sərhədini pozaraq Xankəndiyə gəlməsi burada separatizmi körükləməsi cinayətdir. Ölkənin bəzi şəhər və rayonlarında 18 yanvara qədər davam edəcək sərt karantin rejiminin müddəti uzadılmaya bilər. Asfibir.com xəbər verir ki, bunu Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri Millət Vəkili Musa Quliyev Xəzər xəbər açıqlamasında deyib. Onun sözlərinə görə buna qarşıdakı bir həftədən sonra qərar veriləcək. Millət Vəkili deyir ki, koronavirusla mübarizə artıq dünyada sonuncu mərhələdədir. Yəni, vaksinasiya prosesi başlayıb və bununla da bu xəstəlik bütün dünyada dövrü bir xəstəlik kimi qala bilər. Millət vəkili könüllü əsasda dövlət tərəfindən pulsuz həyata keçiriləcək vaksinasiya prosesinə özəl sektorunda cəlb olunmasını təklif edir. Yəni, bu işlə məşğul olacaq şirkətlər. Təsdiqlənmiş digər vaksinləri də gətirib, könüllü şəkildə istəyənlərə vura bilsin. Millət vəkili hesab edir ki, həm insanlara, həm də özəl sektora bu imkan yaradılacaq. Bildirmək istəyirəm ki, məcburi köçkünlər üçün nəzərdə tutulmuş evlər şəhid ailələrinə veriləcək. Bu qərarı mən qəbul etdim. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev yanvarın 6-sında 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda keçirilən müşavirədə çıxışı zamanı deyib. Artıq göstəriş verdim ki, Dövlət Qaçqın.com-un balansında olan mənzillər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilsin. Kifayət qədər böyük bir proqramdır. Ona görə həm müharibəyə qədər növbədə dayanan şəhid ailələr yerləşdirilməlidir bu evlərdə. Eyni zamanda 2-ci Qarabağ müharibəsində şəhid olmuş qəhrəman hərbçilərimizin yaxınları bu evlərdə yerləşdirilməlidir. Bu, ədalətli qərardır. Hesab edirəm ki, köçkünlər, bağışlayın keçmiş köçkünlər bunu düzgün anlayacaqlar. Mən hər şeyi həmişə necə var elə də demişəm. Mən bilirəm ki, onlar bu evləri uzun illər idi gözləyirdilər, amma indi torpaqlar azad olunub. Azərbaycanda daha bir həkim koronavirusdan vəfat edib. Milli AS xəbər verir ki, bununla bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Göyçay rayon mərkəzi xəstəxanasının həkim otorinolorinqoloqu İlçin Şıxıyev COVID-19 infeksiyasına yoluxaraq dünyasını dəyişib. Allah rəhmət eləsin. "44 günlük vətən müharibəsində iştirak edən, qəhrəmanlıq göstərən və sağ-salamat evinə qayıdan əskərimiz faciəli şəkildə həlak olub." Oxu24.com xəbər verir ki, Toğrul adlı döyüşçümüz ağır qəzada həlak olub. Hadisənin tükürpədici detalları məlum olub. Ağır qəzada həlak olan döyüşçü nişanına bir neçə gün qalmış. Həlak olub. Allah rəhmət eləsin.